Hörmətli izləyicilər, yeni bir gündə, yeni bir mənzildə hamınızı xoş gördük. Bugün sizə 3 otaqlı, təmirli, 146 kvadrat ümumi sahəyə malik bir mənzili təqdim edəcəm. Mənzil yerləşir Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Əsəd Əhmədov küçəsində, Albalı Uşaq Bağçasının düz yanında 16 mərtəbəli yeni tikili qazlı və çıxarışlı binanın 10-cu mərtəbəsindədir. Qanuni 3 otaqdır. Tam təmirlidir, ev sahibi özü üçün təmir eləyib və hal-hazırda satmaq qərarına gəlmişdir. Mən mənzili sizlərə təqdim edəcəm. Videonun sonunda ətraflı məlumat haqqında və qiymət haqqında danışacağım. Xahiş olunur, videoya keçməzdən öncə kanalımıza abunə olaraq, videolarımızı bəyənərək bizə dəstək olmağı unutmayın. Bura bizim qonaq otağımızdır. Belə geniş ölçüyə malik qonaq otağımız var. Qonaq otağının ölçüsü 40-45 kvadrat arası ölçüyə malikdir. Çox genişdir. İstədiyiniz əşyanı rahatlıqla bura yerləşdirə bilərsiniz. Gördüyümüz kimi hündürlüyü də çox gözəldir. Çox geniş, qarşısı açıqdır, işıqlıdır və gün düşən mənzildir. Qonaq otağımızdan oradan eyvanımıza çıxışımız var. Binanın həyətinə baxır. Qeyd edim ki, binanın da çox geniş həyəti və uşaq meydançası vardır. 146 kvadrat ümumi sahəyə malikdir. Mən mənzilin girişini sizlərə təqdim edeyim. Burada mənzilin giriş hissəsi yerləşir. Giriş qapımızdan mənzilə daxil oluruq. Belə bir koridor hissə bizi qarşılayır. Çox geniş ölçüyə malik bir koridor varımızdır. Burada sağdan mənzilin qardrob otağı yerləşir. Artıq əşyalarınızı bura rahatlıqla yerləşdirə bilərsiniz. İstilik sistemimiz kombidir. Otaqlarımıza və koridorumuza kombi sistemləri, radiatorları, barmaqlıları quraşdırılmış şəkildədir. Burada isə sanitar qovşağımız yerləşir. Bura qonaq otağımız oldu. Az öncə sizlərə təqdim edim. Burada isə mənzilin uşaq otağı yerləşir. Belə bir uşaq otağımız var. Ümumi sahəsi 146 kvadrat metrdir, qanuni 3 otaqdır, sənəd çıxarış kupçadır. Burada isə mənzilin valideyn yataq otağı yerləşir. Belə bir geniş ölçüyə malik valideyn yataq otağımız var. İşıqlandırma sisteminə ehtiyac yoxdur, mənzilin qarşısı açıqdır, gün düşəndir, tam işıqlı mənzildir. Belə geniş ölçüyə malik yataq otağımız var, təqdim elədim sizə. Binada qaz su işıq təminatı daimdir. 2 sürətli sigma lifti var. 2 mərtəbəli yeraltı dayanacağı var. Yola və dayanacağa yaxındır. Yaxınlığında məktəb, bağça və yaşayış obyektləri fəaliyyət göstərməkdədir. Belə bir yataq otağımızı sizlərə təqdim elədim. Burada isə mənzilin geniş ölçüyə malik bir mətbəxi yerləşir. Mətbəx mebelimiz ev sahibi tərəfindən yığılıb, hazır vəziyyətdədir. Mətbəximizdən də eyvanımıza çıxışımız var. Orada mənzilin qaz sayğacı, kombi aparatı və kombi sistemi yerləşməkdədir. Binanın girişi damafonladır, damafon sistemimiz də var. Qaz su işıq təminatı daimdir. İndi isə mən mənzilin ümumi məlumatına keçim. Mənzil Yasamal rayonu, Yeni Yasamal qəsəbəsi, Albalı Uşaq Bağçasının yanında 16 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Ümumi sahəsi 146 kvadrat metrdir. Qanuni 3 otaqdır. Tam təmirlidir. Qiyməti sahibi tərəfindən 170 min manat başlanğıc qiymət deyilir. Real alıcıya danışıqlar əsasında sahibi tərəfindən endirim olunacaqdır. Bu və ya digər satışlı olan mənzillərdən xəbərdar olmaq istəyirsinizsə və yaxud evinizi satmaq istəyirsinizsə aşağıda yerləşdirilmiş əlaqə nömrəsi ilə əlaqə saxlayıb məlumat əldə edə bilərsiniz. Buyurun, sağ olun, növbəti mənzildə görüşənədək.